Ötən araşdırmalarımızda Prezident İlham Əliyevin köməkçisi Hikmət Hacıyev və Sokarda yüksək vəzifədə çalışan arvadı Aygün Hüseynovanın qanunsuz əməlləri, dövlət vəzifələrindən sui-istifadə etmələri haqda təqsib olunmaz faktları təqdim etmişdim. Hikmət Hacıyevin müxtəlif dövlət qurumlarına dövlət büdcəsindən maliyyələr ayırmağa kömək etdiyi və o qurumlardan şapka pulları alması barədə məlumatları bölüşdük. Soxdum İlham Əliyevin gözünə, lakin prezidentin gözü o qədər kör olub ki, öz burnunun ucundakını görmür ya da görmək istəmir. Axı İlham Əliyev Hikmət Hacıyevdən daha böyük quldur məmurlara və cinayətkarlara nə edir ki, Hikmət Hacıyevə nəsə etsin? Hətta mənim Hikmət haqqında bir neçə videomdan sonra qaçıb İlham Əliyevin yanına ki, bəs mühacirət müxalifətinin radikal üzvü Tural Sadıqlı mənim haqqımda danışır. Nə isə, xahiş edirəm bu videonu bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Hikmət Hacıyev haqqında araşdırmalarımızdan sonra o faktı da öyrəndim ki, prezidentin köməkçisi Anama agentliyindən də şapka pulu alır. Özü də prezident aparatındakı müavini Nüsrət Süleymanovun əli ilə. Hansı ki, keçən videoda məlumatları bölüşdüm. Hikmət Hacıyevin köməkçisi Nüsrət Süleymanovun arvadı İlaha Novruzova da Sokarda Hikmət Hacıyevin arvadı Aygün Hüseynovanın köməkçisidir. Əllər prezident aparatında, arvadlar isə Sokarda yeyirlər. Bu günlərdə o məlumatı da öyrəndik ki, Hikmət Hacıyevin arvadı Aygün Hüseynovanın qardaşı Şahin Hüseynov da Sokarda vəzifə tutur. Keçən verilişdə qeyd etmişdim, Hikmət Hacıyev bəzi obyektlərini qaynanası Sara Hüseynovanın adına rəsmiləşdirib. Bu dəfə bəzi obyektlərin Aygün Hüseynovanın qardaşı Şahin Hüseynovun və əmisi oğlu İlqar Hüseynovun adına rəsmiləşdirdiyi faktlarını topladım. Hikmət Hacıyev Aygünün əmisi oğlunu Gömrük Komitəsində vəzifəyə qoyub. İndi isə keçək bomba xəbərə. Hikmət Hacıyev evli olmasına baxmayaraq xanımlarla arası çox yaxşıdır. Bu normal münasibətlər deyil, flört münasibətləridir. Hətta Hikmət Hacıyevin getdiyi fitness zalında da hansı təlimçi xanımlarla nə hoqqalardan çıxdığından xəbərdarıq. İlk baxışda nə qələt edir, öz işidir. Lakin prezidentin köməkçisi vəzifəsində olub və bu vəzifədən sui-istifadə edib əxlaqsızlıqlarla məşğul olmaq ayıbdır. Özü də çox ayıb. Dövlət adına ayıbdır. Keçək Hikmət Hacıyevin xarici əlaqələrinə və bu əlaqələrdən əldə etdiyi qara pullara. Bu mövzu Dövlət Təhlükəsizlik Xidmətini daha çox maraqlandırmalıdır. Hikmət Hacıyev xaricdən alınan bəzi qrantlara da nəzarət edir və o pulları özünün nəzarətində olduğu qurumlara ayırıb oradan şapka pulları alır. O qurumlardan biri də Bakı Ali Neft Məktəbidir. BP, Total, Huawei şirkətlərindən alınan layihə pullarını bu universitetə ayırdıb, orada da şapka pulları yığır. Hikmət Hacıyevin qanunsuz gəlir mənbələrindən biri də səfirlərin təyinatı məsələsində təyin etdirə bildiyi səfirlərdən aldığı pullardır. Bundan başqa, bəzi beynəlxalq təşkilatların Azərbaycanda nümayəndəlik açmasına Hikmət Hacıyev razılıq verib. Məsələn, Britaniyanın MAG Group təşkilatının Azərbaycanda qeydiyyatına və Anamaya böyük məbləğdə qrant ayırmasına Hikmət Hacıyev razılıq verib. Əslində, 2014-cü ildən çoxlu beynəlxalq təşkilat Azərbaycandan çıxarılıb. Qanunda məhdudiyyətlər yaradılıb. Amma Hikmət Hacıyev MAG qrupa icazə verdirə bilib. Nəyə görə? Çünki 500 min dollar ona şapka pulu verilib. Hikmət Hacıyevin xaricə daşıdığı və eləcə də xaricdə aldığı pulların mənbəyi haqda araşdırmamız gedir. Prezidentin köməkçisi olan Hikmət Hacıyevin xaricdə maliyyə mənbəsi var. Bu biznes gəliri deyil, konkret ona verilmiş maliyyədir ki, onunla daşınmaz əmlaklar sahibi olub.
Hikmət Hacıyevin hansısa xarici kəşfiyyatın alətinə çevrildiyi görsənir. Yoxsa Hikmət Hacıyev xaricdə biznessiz necə maliyyə mənbəyi əldə edə bilər? Qoy bunu Dövlət Təhlükəsizlik Xidməti araşdırsın. Növbəti verilişlərimizi gözləyin. Prezident aparatında oturan quldurların ifşası davam edəcək. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.